Bir neçə gün öncə Prezident İlham Əliyevin sərəncamı ilə vəzifədən azad olunan Bakı Dövlət Universitetinin rektoru Abel Məhrəmovun eyni anda üç qardaşının və digər qohumlarının yüksək vəzifə tutması məmurların qohumları ilə bağlı müzakirələri yenidən gündəmə gətirib. Azxəbər.com nazirlərin yüksək vəzifə daşıyan qohumları ilə bağlı araşdırma aparıb. Vergilər naziri Mikayıl Cabbarovun qaynatası və xalası oğlu yüksək vəzifə daşıyır. Belə ki, nazirin qaynatası Kamran İmanov Əqli Mülkiyyət Agentliyinin sədridir. Bundan öncə müəllif hüquqları agentliyinə və tələbə qabulu üzrə dövlət komissiyasına rəhbərlik edib. Düzdür, Kamran İmanovun məmur fəaliyyəti Mikayıl Cabbarovun məmur fəaliyyətindən daha əvvələ gedib çıxır və bu mənada onların təyinatı arasında bağlar axtarmaq mənasızdır. Nazirin xalası oğlu Balakişi Qasımov İctimai Televiziya və Radio Yayımları Şirkətinin baş direktorudur. Bu təyinata qədər Azərbaycan Televiziyasında yayımlanan beynəlxalq lisenziyalı əlaçı 61 Bray Ring kim, harda və nə vaxt verilişlərinin baş prodüseri və rejissoru olub. Gənclər və İdman Naziri Azad Rəhimovun qudası və oğlu yüksək vəzifə daşıyır. Nazirin qudası Niyazi Bayramov Gəncə Şəhər İcra Hakimiyyətinin başçısıdır. Bu təyinata qədər Mingəçevir Şəhər İcra Hakimiyyətinin başçısı və Fövqəladə Hallar Nazirliyinin Sumqayıt Regional Mərkəzinin rəisi vəzifələrində işləyib. Nazirin oğlu Arif Rəhimov 2014-cü ilin yanvarında yaradılmış Baku Grand Prix şirkətinin rəhbəridir. Bu şirkət Bakıda keçirilən dünyada avtomobil idmanının ən bahalı növlərindən birinin Formula 1-in Grand Prix yarışının təşkilatçısıdır. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovun atası və oğlu yüksək vəzifə daşıyır. Nazirin atası Fəttah Heydarov Azərbaycan Respublikası Ağsaqqallar Şurasının sədri, Milli Məclisin deputatıdır. Buna qədər Naxçıvan Muxtar Respublikasının Mədəniyyət Naziri, Culfa rayon İcra Hakimiyyətinin başçısı olub. Nazirin oğlu Dali Heydarov Azərbaycan Avropa Cəmiyyətinin sədridir. İddialara görə onun rəhbəri olduğu və lobbiçilik fəaliyyəti ilə məşğul olan qurum fəaliyyətini dayandırıb, ancaq bu barədə rəsmi açıqlama verilməyib. Təhsil naziri Ceyhun Bayramovun qardaşı yüksək vəzifədədir. Azər Bayramov Maliyyə Nazirinin müavinidir. Eyni zamanda büdcə gəlirlərinin proqnozlaşdırılması üzrə komissiyanın sədridir. Buna qədər Maliyyə Nazirliyinin vergi siyasəti və gəlirlər baş idarəsinin rəisi işləyib. Səhiyyə naziri Oktay Şirəliyevin oğlu önəmli vəzifə tutur. Murad Şirəliyev Azərbaycan Beynəlxalq Bankı İdarə Heyətinin sədr müavinidir. 2000-ci ildən bank sektorunda olan Murad Şirəliyev bundan öncə Kapital Bankın İdarə Heyətinin sədr müavini olub. Kənd Təsərrüfatı Naziri İnam Kərimovun qardaşı yüksək vəzifədə çalışır. Mətin Kərimli Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavinidir. Harvard Universitetinin məzunu olan Mətin Kərimli bundan öncə Vergilər Nazirliyinin Beynəlxalq Münasibətlər İdarəsinin rəisi vəzifəsində çalışıb. Energetika naziri Pərviz Şahbazovun atası yüksək vəzifədədir. Oktay Şahbazov uzun illərdir Prezident Administrasiyasında yüksək vəzifə tutur. Hazırda Azərbaycan Respublikası Prezidentinin işlər müdürüdür. Birinci dərəcə dövlət müşaviri. Əməkdar dövlət qulluqçusu fəxri adı və şöhrət ordeni ilə təltif edilib.